Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən bu video çəkilişə çıxış etməmişdən əvvəl sizə bir video göstərmək istəyirəm. Sonra davam edəcəyik. Mən şəxsən insanlara, qeyrətli olanlara səslənəcəm ki, polisin yeri o meydana qeyrətli olanlar çıxsın, o müxalifətçilərin qabağına. Polis yanında bu ölkədə daha heç var. Onların cavabını... Yaxmanı, cavan gördüyünü görüb Kamil qurban oldu sənə. Görünən daha bələkçi lazım sənə. Onların cavabını müxalifətçilərin qabağına mitikdə. Mənim kimi olanlar cavab edəcək. Başta mən çıxacam, bax o meydana, mənim arxamda minlərlə insan çıxacaq ki, cənab prezidentə olanların cavabını polis əvəzində biz verəcək. Polisə deyəcək, qardaşlar, dincəlin qıraqda, narahat olmayın. Bizim yumruqlarımız var. Hə, Kamil Zeynallı, sənin xalqa qarşı haqsızlığı görüb, sözün yan xalqa qarşı işlətdiyin yumruqları kəsib bir yerə soxarlar. Mən anabacı söyüşü söyəndəyəm. Şərəfsiz. Sən bugünə kimi yaxşı pis Rusiyada dünyanın hər yerində Azərbaycanlılar pul göndərdi sənə. Cəhbə bölgələrinə ondan qabaq kasıblara yardım edirdin. Ha, mənlisiz. Həmin o mitingə çıxanlar kefindən çıxır. O mitingə çıxan çoxu qazilər, çoxu şəhid anıları, birinci Qarabağ, ikinci Qarabağ, çoxu kasıb küsublardır. Nə müxalifət, nə iqtidar. Ora çıxanların çoxu Azərbaycanlıdır. Sən Azərbaycanlı ağbircəklərə, axsaqqallara yumruq göstərirsən Kamil Zeynallı. Sənin mənliyi və şərəf və qeyrət və tüpürün. Heç olmasa bir bağlaca, yenə deyirəm, xal yığmışdın. Qoşulmuşsan bu üzdən iraq tolikə. Bu ki, sənə verbabat eləyib və hər verişində çıxır sənə o video görüntülü danışır. Hala sən idmançısan, sənin götlərin yanında nə işin var, hə? Kamil Zeynallı. Mən səni, yenə deyirəm, söz tapa bilmirəm deyim. Bizim Zaoşnu salam mələkimiz var və bizim ikimizin obşi o qədər yaxın dostları var ki, bu nə danışırdı danışırsan? Yoxsa tüklənmirsən, babalı öz boynu var, yoxsa bütün dünya Azərbaycanlı yardım edən qardaşların pulundan bir 30-40 var krist eləmirsən, indi pul sənə qaşındırır. Çaşma bala, çaşma gidən, özgə təminən tez düşər. Bu nə deməkdi? Polis qardaşlarımız, siz dincəlin. 5% yaxşısından uzaq. Deməli, elə sən polis qardaşların qucağında oturanlardansın. Polisdən qardaş olmaz. Polis, polisdir. Yaxşıları var, 5%. Həni, Kamil Zeynallı. Elə bilirsən ki, yardım elədin, cəhbə bölgələrinə getdin onun bunun hesabına. Elə deyirsən, mənim dalımıza kütlə gələr. Tüpürüm o kütlənin mənliyinə, qeyrətinə, namusuna. Tüpürüm o idmançıların mənliyinə, qeyrətdən namusuna ki, yaşlı anavaclara, yaşlı kişilərə, qadınlara, mən nə bilim, əmilərə, dayılara, haqlarını tələb eləyən kasıblara durub əl qaldıracaq. Sən yaxşı idmançıların adından danışma. Qurban olum Azərbaycanın qeyrətli namuslu yaxşı idmançılarına. Onlar haqqı deyənlərə yumruq atmırlar Kamil Zeynallı. Yenə deyirəm, gör nə günə qalmışsan ki, göt toliklən bir dəqiqədən bir çıxırsan canlı yayıma. Ama sən özün vesin oldu belə. Niyə özünü belə bıraxdın? Hə, Kamil Zeynallı. Sən vesli bir oğlanın biriydin. Bu nə daha belə? Get-gedə bıraxırsan özünü aşağıya. Allah Kamil. İkinci kərəm deyirəm. Azərbaycanın sözünü deyən xalqına yumruq göstərənin bədənin belə ola bilər, şirdə bilərsən. Deyir, 9 qram həyatın hər şeyini həll edir. Oğlan var, necə gəncənin icra başına çıxartdı, kəlləsinə bir dənə güllə qoydu yə, indi ağzı burunda belə əyilib. Azərbaycanın mitingə çıxıb sözünü deyən anabacıya, qardaşa, yaşlıya,
yumruq atanın oğlanın elə bir oğlan çıxar 9 qramla həyatını əyri edir. Ağıllı ol Kamil Zeynallı, sən ayıb olsun. Mən sənə nə ana bacı, nə qeyrət namus söhüş eləmirəm, sən ayıb olsun. Bəlkə də bu sözləri başqa adam canlı yayında dostlarımız, qardaşlarımız var. Sənə elə söhüşlər söhərdi. Mənim leksikonumda var yox söhüşü yoxdur deyə söhə bilmirəm. Əz rəislər, əz bacılar, əziz analar, bir daha ağzımdan söhüş çıxdısa sizdən üzr istəyirəm. Siz o videoyu baxandan sonra özünüz ürəyinizdə söyləyəcəksiniz. Nəyi var, nəyi yox. Sağ olun, sabahınız xeyir olsun.